Deyib ki, yuxuma gəlsəydin, bəlkə də güc tapardım. Gəlirəm. Balamızı, bacıma əmanət verirəm. Gəlirəm, üşüyürsən. Onlar çox bir-birini sevirdilər. Bir neçə gündür ki, hər kəs bu ailədən danışır. 18 il idi ki, ailə qurmuşdular. Bir-birini sevib evlənmişdilər. 16 il idi ki, övladları olmurdu. 16 ildən sonra oğul övladları oldu onların. Evin atası avtomobil qəzasında dünyasını dəyişdi. Xanımı isə bu dərdə dözmədi. Heç bir gün keçmədi deyirlər. İntihar etdi. Çox az müddətdir ki, bu evdə yaşayıblar. Onlar o qədər zülüm çəkiblər, o qədər əziyyət çəkiblər, maddi vəziyyətləri aşağı olub. Amma iki dost kimi, iki yoldaş kimi əl-ələ verib, çalışıblar, birlikdə hər şeyi qazanıblar. Bu evi də birlikdə tikdiriblər. Gördüyünüz bu əşyaları da birlikdə alıblar. Bu isə onların, təəssüflər olsun ki, deyirəm, boş qalmış otağıdır. O uşağın gələcəyini, o uşağın fənnatı, mən parçalları da qalırım. Bəli, hamısı. Hamısı, o qədər mənim gözəl balam, mənim səliqəli balam, hər şeyləri. Güya yaş keçirməyə gedəcəklər, hamı onların dağıdıqlar, boğçalar, hər xaladenikdə yeməkləri, padvalda hər şeyləri. Hər şeyləri onların, hər şeyləri mənə göz dağı qalıb onların, o bir körpələri də mənə göz dağı qalıb ki, ay Allah, mən xəstə nənə, mən kör nənə, mən xəstə baba, biz bunun gələcəyini nətər anası, atası kimi təminat verəcəyik. Biz necə o körpə məzlum balanı necə təmin edib, necə gələcək atasının, anasının arzuladığı kimi eləyəcəyik. Bilmirəm ki, qızım. Heç bilmirəm ki, sözün, hər sözün qutardığı bir andı. Onlar yanaşı, bax belə yanaşı yatıbdı. Yoxsa dedi, onlar dedi, o kubiki də deşib bir-birinə qovşacaqdılar. Bəli, onlar elə ailə idilər. Amma mən... Baxın, bütün əşyalar qalıb. Bütün əşyalar. Allah Allah. Bu evdə bütün xatirələr, bütün arzular puç oldu. Nələr düşünmüşdülər, amma nələr oldu. Bir həyat məhv oldu bu evdə. Və çox ağır mənzərədir. Mənim özümə də çox ağırdır. Çox acınacaqlı bir durumdur. Onun hər şeyini təmin, neçə yerdə işləyirdi ki, odun alıbını, zəhmətlə işləyirdi ki, mən bircə balamı hər təminatını verim. İstədiyi uşağı görək, təsəvvür eləyin, uşaq kim qucağına götür uşağı, uşaq anasını çağırır. Anasını çağırır, hələ siz görəsiniz, əlini atıb yuat yerində, cənazə evində yuatda, bir iki yaşında uşaq nə bilir, əlini atıb, anana dedək, anana dedək, ah, anana dedək. Uşaq qaldırır ki, ana detdi, ana detdi. Belə zülüm heç arda mən görməmişəm qızım. Onlar mənim göz yaşımı da qurutdular, onlar mənim sözümü də, yolumu da dəyişdirdilər. Bircə mən ayrı sizdən heç nə istəmirəm. Bu evin dağlanır, o balam ağlar qalır. 16 il uşağı olmuyor. Nə zulümlə 16 ildən sonra bir körpə tapıb. Körpənin 2 yaşı. Adam da o körpəni ağlar qoyardı mı? Gəlin özünə qəsd eləyərdi mi, ailəsinə dözmüyür? Və bu yaranı bu dərdi kimi çəkər, bu qapı bağlanacaq. Baca basıldı, qapı bağlandı. Gələn ayağımız gəlməz oldu.
A qadanız alım, nəyin deyim, bu da bilirsiniz, görürsünüz, o da qoşalarım. O da çəkin, bax o da. Balalarım o da, həylə balalarım gedib. A qadan alım. Onun yeyəsinə tər sağ qalacaq. Ay, onun yeyəsinə tər sağ qalacaq. İki yaşlı körpəni mələr qoyub, heç kəsin qucağına səmt getmir. Heç kəsə yaxınlaşmır. O mənə yezinə yox, oğul olub. 16 yaşında onlar bəlkə də neçə yaşından sevirdilər bilmirəm. 16 yaşında o oğlan mənim qızımı əlimdən aldı, apardı. Getdim mən onun dalından, dedi ki, ana, niyə gəlibsən? Çıx, get. Mən bunu seçmişəm. Mən öz həyatımı seçmişəm. O mənim ürəyimdir. Rəhmətli Fəxrinin şəklidir və Ayselin şəklidir. Uşaqlıq şəkli və rəhmətli Fəxri özü düzəltdirib bu şəkli. Təsəvvürsə 10 il bundan qabaq düzəltdirib və bu o deməkdir ki, biz dünyaya gələndən bir yerdəyik. Belə ailələr çox olardı. Bu cür sadiq, bu cür bir-birini sevən ailələr çox olardı. Çox heyif. Oradan evdə üzr istəyirəm, yoldaşımın, qardaşım qızı yanımdaydı, onlara göndərdim ki, gedin evə. Amma deməyin öldüyünü, deyin, avariyə düşüb, qoy hazırlanırsan, deyin ağırdır. Burada gəlib deyib, ağırdır. Bu da deyib ki, mən getməliyəm onun yanına, onun əlindən tutsam, o ölməyəcək. Tələb edib ki, mənə aparın onun yanına, bunu da qoymadılar ki, görürlər ki, yox, bu durmur, gedir. Deyiblər ki, yox, ölüb da. Sağ döyür ki, sən onu qaytarasın, gəl. Bəs sələb, ondan sonra mənim qızım ağlamadı, üzünü cırmadı, saçını yolmadı. Akşam saat artısa 5 radələrində qəza baş verdi. Gecə biz artısa 10-11 radələrində, 12 radələrində gətirdik evə. Məzar Məlimcildə ona kimi gəldilər. Gəldilər. Səhər günorta üstü biz apardıq, onu dəfin elədik. İkisinin arası 24 saat çəkmədi. Heç vaxt mənim kızım ağlamadı. Qışqırmadı, saçını yolmadı. Oturdu yanında, başını qoydu çiğinə. Ancaq danışdı onunla. Danışdı. 12-də təxminən gəldim. Yəni, qadınlar kimi qışqırır, kimi özünü döyür, kimi çırpır. Bu sakitcə meydin böyründə uzanıb, başını da bax belə bunun sökəmişdi. Qaydıb tez-tez eşitdiyim cümlə oydu ki, ay faxı, mən sənsiz yaşaya bilmərəm. Məni qoyub getmə. Və götürən zaman maaş edədi ki, əmi, çox xahiş edirəm, yalvarıram, faxını məndən ayırmayın. İndi bunu biz haqqibinə istər-istəməz aparmalıydıq, dəfin elədik, gəldik. Axşam da, demək, bazısının biri ilə uşaq da yanlarında, öz otaqlarında bunlar yatdı. Gecə təxminən saat 5 idi. Uşağın səsi gəldi, mən naxadı qalxdım ayağa ki, bəlkə bu hər axşam atası ilə olmuş uşaq da ola bilsin ki, atasını gözüyün eləyik. Yaxınlaşdım otağın qapısının açında, gördüm xalasının qucağındadır. Xalası da mən görən kimi ay məzarəm dedi. Ağladı, hönkürdü. Aysel yoxdur. Görünür ki, Aysel harası getdi üzünə bir şeylər. Çıxıbdı gecə. Demək qabaqcın telefonla mesaj yazıb. Mesaj yekunlaşdırandan sonra... Yoldaşı rəhməti gedinizdir, əvvəldən... Gedib, gedəndən sonra. Gedəndən sonra mesaj yazıb. Onun yanında durub elə danışdı ki, ay, Fəxri, sən axı mənə heç kimə möhtac eləmirdin, eləməyibsən. Üzr istəyirəm sizdən, siz bizim böyüklərimizsiz də. Yəni, hər qadın hər kişiyə görə özünü qurban verməz. Hər kişi də hər qadına görə özünü qurban verməz. Onlar hər ikisi bir-birinin nəfəsi idi. Birinin nəfəsi, birinin ölümü o birisinin nəfəsini kəsilməyə demək idi. Özü də deyirdi, yanında da dedi. Dedi ki, ay faxı, çox nəvaziş eləyəndən sonra, çox umuş eləyəndən sonra ki, mənim nazımı kim çəkəcək, sənsiz kim mənim kaprizlərimə dözə bilər, sən niyə belə elədin, məni kimin ümidinə qoydun, vəl axı, bəs sarı umuş elədi, yalvardı, nə elədi, ən nəhayəti tez-tez deyirdi ki,
sen bilirdin ki, sen bilirsen ki sen benim nefesimsin. Yani dünyada nefessiz yaşayabilen adam var mı? Yok. Biz, ben bilirdim o ölecek. Çünkü her dakika gül, kökünden çıkan gül nize solur. O her saat yok. Her dakika solurdu. Solduğunu biz gördük. Ben onun anasına dedim ki, sen kızın ölecek 10 güne, 20 güne, bir aya ama 40'ına çatmayacak. Kaynanası anladı da ses edip ağlayana bertten. Dedi ayrı hala kala, Berç ölü ve yerdedir. Berç ağlama, fahı sesten korkur. Ölüsünün yanında sesi elemehlerini koymurdu, o kadar sevirdi. Yani. O, onlar birbirinin o kadar nefesiydi, biz onu bilirdik. Onu mezar müellim düzler götüren de mezar müellime dedi, çay mezar müellim, benim fahımdan ayırma. Benim kızımın intiharından sonra Sabun Surayın Polis Şöbesi, Ahtar Şöbesi'nin reisi de geldi. Reis de geldi. Onların bize olan dikkati, onların bize olan kaygısı, onların bize olan insani münasibeti, insani yanaşmalarının karşısında ben baş eğerim.